Bence yine o sefer şimdi trapeziden yıxılmışsan başın xarab olub, zədələnmişsən, hə? Deməli mən başımı zədələnmişəm, hə? Deməli mənim başım xarabdır, hə? Sən özünü o yerə qoyursan ki, güya ki heç nə başa düşmürsən, hə? Hə? Çür mənim başıma. Gör mən nə qədər axmaq olmuşam. Gör mən bunun şəklini ilahi haramda gəzdirmişəm. İstəmirəm daha sənin şəklini. İstəmirəm. Birinci dəfə deyil. Sən mənə hər dəfə aldatmışsan, hər dəfə. Hər dəfə deyirsən gələcəm, bir də görsən pıt ortada nəsə çıxdı. Bəsdir daha musiq, bəsdir. Bura bax musiq, sən dünən demədin ki, Tomka əzizim, ölürəm səndən ötəri, axşam üstü gələcəm sizə. Dedin musiq? Musiq dedin, demədin. Musiq boğaram səni. Çül mənim başıma, mən axmağam. Mən də getmişəm bunun üçün, dolma püçmüşəm. Qəşən şampanski almışam. Belə midovu tort pişirmişəm, kök. Şamları da ürək şəklində düzmüşəm tortun üstünə ki, axşam musiq gələcək, ışıqları çıq eləyib söndürəcək, şam ışığında musiq maçı tonka maçı, musiq maçı tonka maçı, musiq maçı tonka maçı. Məhəbbətdən söhbət eləyəcək. Gecə saat 1-ə kimi sənin yolunu gözlədim, gəlmədin. Harda itib batmışdın, atan şiq?